Sağ olun, əziz müdavimlərimiz, hal-hazırda bu kanalı izləyən bütün hər kəs. Mən Aytən Vəliyeva. Bugün sizə miqdaşlarında ən çox istifadə olunan, yəni testlərimizdə biraz ən çox bizi narahat edən, xüsusilə müdavimlərimizi rahat eləyən dərs barədə bir izah verəcəm. Dərsə keçməmişdən üçün əvvəl hal-hazırda bu kanalı izləyən və yaxud bu mövzuya ehtiyac duyan hər kəs diqqətlə məni izləsin. Hətta məsləhət görürəm özünüzsə, yəni dərsləri dinləyərkən və videolar izləyərkən bir özünüzə bir dəftər və ya bir kitabça kimi bir şey tutasınız və xırda püf noktaları ya da xırdalıqların hamısını qeyd eləyəsiniz. Çünki bu dediklərim sizə hamısı xırda formada, kodlarla yazılmış formada olacaq və geniş olaraq bütün testləri demək olar ki, əhatə eləyəcək. Dərslərimizi izləyin, kanalımızı izləyin ki, növbəti videolarımızdan da xəbərdar olasınız. Çalışdığımız qədər bütün mövzulara aid videolar çəkəcəyik. Yəni bu videonun davamında da digər videolarımız da inşallah olacaq. Bunun üçün kanalımıza abunə olmağı və bizi izləməyi unutmayın. Telegram kanalımızdan da izləyə bilərsiniz, buradan da izləyə bilərsiniz. Fərqi yoxdur, sizə hardan necə xoşdur. Videolarımız təbii ki, burada olacağına görə abunə olub buradan bildiriş səsini açsanız sizə videolarımız anında bildiriş formasında gəlir. Elə çəkəcək dərslərimizə və görək ki, bu dərsimiz nədir? Bu dərsimiz əslində 2 hissəni əhatə edir. Birinci yazaq gerund. Yəni, daha doğrusu gerund və feili sifət haqqında onların bir-birinə oxşar və fərqli cəhətlərindən danışacaq. Biz bilirik ki, gerund nədir, feili sifət nədir, feili sifətin hətta müxtəlif formalar var, onlar nədir, aktivi var, pasivi var. Biraz onlara çox belə dərinliklərinə eyni fikrimizi çaşdırmayacaq. Daha hard formalara danışacaq. Birinci gerunddan danışaq. Gerundla feili sifət bir-birinə oxşayır, düzdür. Feili sifət birdən söhbət gedir, participle one-la. Bir-birinə oxşayır, razıyam sizdən. Onu necə seçə bilərik, necə fərqləndirə bilərik? Gəlin onlardan danışaq. Bir. Yəni bizim danışacağımız hissə bugün ing hissəsi olacaq. Bunun gerund və feili sifət arasındakı fərqləri əsasən olacaq. Deməli, bir, yazıq gerund. Biz dedik ki, ismə oxşar bir funksiyadır. Yazaq elə, ismə bənzər forma. Yəni, bir növ isim deyə bilin ki, amma, yəni isim funksiyalarını daşıyan bir formalardandır, amma ing ifadə olunub. Yəni, məsələn, kitab deyəndə book deyilir, amma burada book deyil də, yəni book-u məsələn rezerv eləmək feili kimi istifadə edib booking deyə bilərik. Hə, bu başqa şey, bunda olar artıq gerund. Ya da yəni swimming deyə bilərik. Yəni, ismi biraz dəyişmiş formalarda istifadə edirik. Amma buna baxmayaraq, gəlin 2 və 3-də o punktları deyim, sonra digərlərinə keçərik. İsmin funksiyasına baxmayaraq, ismə bənzər olan bir formaya baxmayaraq, gerundun bir belə xüsusiyyəti var ki, gerund nə qədər də ismə oxşasa da, amma artikl sevmir. İngilisində yazımlar. Amma artikl sevmir, yəni artikl ilə işlənməyi sevmirlər. Yəni çalışdığımız qədər bir sözün qabağında, bir ing formasının qabağında biz artikl görürüksə onu çıxırıq. Çünki dediyim kimi artikl sevməyən bir testlərdən, daha doğrusu bir mövzulardandır. Yəni feli sifətindən fərqləndirici xüsusiyyətlərindən biri demək olar ki, budur. Yəni ən çox buna görə də çıxdaş eləyə bilir müdavimlərimiz. Yəni bu funksiyanı çox sevirlər. Üçüncü hansı halıdır? Cəmlənməməsi, yəni el şəkilçisini qəbul etməməsi yazaq. Cəm formada olmurlar, yəni S şəkilçilərini qəbul etmirlər və yaxud da burada yazaq E, D və yaxud da N artikılını qəbul etmirlər. Forma baxımından yazsaq, ES yaza bilərik və yaxud da indi ola bilər də dəyişsin, lap deyək. Yəni cəm şəkilçisini qəbul etmirlər. Qəbul etmədiyimiz halları bildik, artikl olmurlar və cəm şəkilçisini qəbul etmirlər. Amma buna baxmayaraq, söz önü ilə işlənməyi sevirlər. Yəni prepositionu biraz sevən formalardandırlar. Çalışdığımız qədər prepositionlardan istifadə edib yaza bilərik, yəni problem deyil. Prepositionu sevirlər. 5-ci funksiyası nədir? 5-dən danışaq. Yəlik halda olmaları. Yəni yəlik əvəzliyi ilə işlənə bilirlər. 6-cı lap yəlik hal kimi də yazaq, ümumi də yazaq. Yəlik hal ilə də ola bilirlər, yəni ümumi formada dedim. Gəlin məsəl üçün yazaq. Bir nümunə verək, görək burada həqiqətən də olur. Do you mind my singing. Görürsünüz, burada yəlik əvəzi ilə yazdım. Bəzən bu yəlik əvəzi ilə işlənməsini, yəlik hal olmasını nə ilə səhv sala bilirlər? Verbal nounlarla səhv salırlar, amma salmayın. Yəni, verbal nounlar başqa bir şeydir, gerund başqa bir funksiyadır. Yəni, hərəsinin özünə məxsus funksiyaları və çıxış üsulları var. Yazdıq, məsələn, burada yəlik əvəzi ilə işlənmə hallarını qeyd etdik. Yəlik halı dediyim kimi. 7-ci hal nədir? İsim funksiyalarını daşıdığına görə, yəni fail olub və ismin funksiyalarını daşıdığına görə, baxmayaraq ki, artikl qəbul eləmir, baxmayaraq ki, cəm halda olunur. Amma cümlədə vəzifələrinə gəlsək, vəzifə baxımından nə kimi istifadə olunurlar, daha çox olurlar mübtəda və 8 kimi laq gedir, tamamlıq.
Yəni ən çox funksiyaları bundan ibarət olur. Məsəl üçün nə deyə bilərik? Writing nə deyək? In Korean. Writing in Korean is easy for me. İstəsəz yazıda bilərəm hətta. Gəlin, adımı da yazın, baxın. Amma sizə asan olsun deyə birləşdirmirəm. Mən əlim öyrəşib, elə yazmam. Məsələn, bunun əm adımdır. Deyir ki, Kore dilində yazmaq mənim üçün asandır. Yəni, bu formada istifadə edir. Görürüz, burada nə yazılıb? Writing-i verdik, cümlənin başında mübtəda funksiyasında istifadə elədik. Yəni, tamamlıq funksiyasında da ola bilər. Məsələn üçün, ən sadə formalardan deyirik. I like swimming deyirik. Düzdür, yəni ən sadə nümunələrə geçsək belə, çıxsaq belə, orada görsünüz swimming-in nə istifadə edib tamamlıq funksiyasında. I like swimming, mən üzməyə xoşlayıram. İndi birazdan danışacağam onsuz da bu like-dır, bunun nə vaxtından olur, nə vaxt olmur, onlara da gələcəm onsuz da. Sonra, 9-da deyil, məsələn 9-dan 7 eyni formada, amma yenə də görəndə biraz daha da yazmamız üçün istifadə edirik. To be feillərin əvvəlində daha çox istifadə olurlar. Əvvəllərində gəlir yaza. Bu nə deməkdir əslində? Bu deməkdir, yəni mübtəda funksiyasının çıxış eləyəndir. Görürsünüz, məsələn, to be feili var. İndi Koreyanı buradan açsaq, o heç, yəni, lap deyək, Koreyanda yazmaq yox. Ümumiyyətlə, yazı demək istəyir, yəni yazmaq demək istəyir. Writing versək, yenə görürsünüz, mübtədanın nədir? Funksiyasının çıxış eləyib, bizim izimizin, xəbərimizin qabağında da işlənib. Ümumi baxsaq, əslində, cənub bundan ibarət demək olar. Yəni, ismə bənzər formadır, amma isim deyil, yəni feilin ismi formalaşmasıdır. Yəni, biz verbin üzərinə ing-ni gəlirik, belə deyim. Yəni, bildiyimiz gerundun funksiyası budur. Feillərin üzərinə ing-ni gəlməyimiz. Artikldan işlənmirlər amma, yəni sevmirlər artiklı, and artikldan istifadə olunmur. Plural cəm formalarda istifadə olunmur. Yəni, s, es formalarını görsək, biz atırıq. Məsələn, swimming, writings görsək, biz onu ata bilərik. Yəni, cəmləməni sevmirlər. Baxmayaraq ki, artikl funksiyaları, artikl nəymiş, isim funksiyalarına gedirlər. Prepositional işlənə bilirlər, problem o qədər də yoxdur. Birazdan amma deyinəcəm ona da. Yəlik əvəziyyidir, yəlik haldır, bunların ola bilirlər, hal-hazırda göstərdik, burada da işlənib. Amma bunu deyirik, verbal nalına səhv salmırıq. Mübtədə funksiyasında, tamamlıq funksiyasına çıxış edirlər. Mübtədə funksiyasında onda to be feillərin daha çox, yəni xəbərin önündə gəlirlər ən çox bu hallarıdır. Yəni, gəlin biraz, Ceyhun'un bir balaca bizə köməkçi bir vasitəsi də var, ondan danışaq. Mən belə kənara çəkinim, bunu siz özünüzü skrin edə bilərsiniz. Ceyhun'un bir balaca bizə kömək olan formalar da var. Onlar nədir? Onlardan danışaq biraz. Gerund, verbal nounlar ya da infinitive formalar kimi bəzi formalar var ki, bəzi feillər var ki, biz onları görəndə verbal noun deməyək, indi infinitive deyək, məsdər deyək. Məsdər də ya da gerund da bəzi feillər var ki, onlar bu feillər gələndə istəyir ki, məndən sonra gerund gəlsin. Hansı ki, bayaq mən yazmışdım, məsələn, diqqətli olsanız, bir feili yazmışdım orada, istifadə eləmişdim. Yəni, hansı feillərimizə gəlin yazaq. Bu feillər daha çox hissi qavrayış bildirən feillərə gedib çıxırlar bir növ, amma digərlərində istifadə oluna bilirlər. Məsəl üçün yaza bilərik biz enjoy. Sizə ən çox işlənən, testlərdə ən çox olanları yazacağım. Hissi qavrayış demişdə, məsələn, gedə bilərik, lab, feel yazaq, see yazaq, notice yazaq. Yəni, biraz hissi qavrayışlara gedib çıxıram. Ondan sonra ağlıma sıtranacaq, hansı gəldi deyəcəm. Involve yazaq, love, like, hate, sonra miss, mind. Hansı ki, bayaq mən istifadə edim, testlərdə də ən çox istifadə olanlardır. Mind istifadə olunması, sonra start, finish. Begin, davam etmək feilləri ola bilər, love, continue, sonra go on, recommend, yəni davam etmək, tövsiyə etmək, bu kimi feillər var ki, bizə biraz daha çox, necə deyək, kömək olurlar. Sonra istifadə edə biləcəklərimiz remember, forget. İstifadə olunması baxımından sonra ən çox bizə nə istifadə oluna bilər? Əslində, burada kifayət qədər istifadə olunanlar var. Yəni, əslində, ən çox testlədə hansılar olur? Onlar yazmışam. Sadəcə bir şey danışmaq istəyirəm. Burada bizə lazım olan bir məqamlar var və çox keçən stopu da yazım, elə danışım. Onu da yazım, lab. Stand. Yazaq bura. Can't stand. Yəni, istifadəsi baxımından testlərə çox görəcəklərimiz olsun.
Burada biraz danışacaklarım var. Ən çox istifadə olan mind dediyim kimi, yəni çox-çox həddən çox istifadə olunur. Biz onu işlətməyi sevirik. Bundan başqa burada like da istifadə olunur, çox istifadə edirik. Məsələn yazmışdım, mən hate-dən də istifadə edirik. Start, finish, begin, bunlar da istifadə oluna bilər. Biraz danışmaq istəyəcəyim nədir? Bu remember-dir, forget-dir, stop-dur, bu fellərə aid olan hissələrdir. Biraz bunlardan ya da start, finish-dir, bunlardan danışaq. Buradakı bəzi feillər var ki, bu feillər istifadə olunur məsdər formalarda. Yəni, özündən sonra həm to istəyirlər, həm ing istəyirlər. Nə zaman bilə bilərik, bəs bunun özündən sonra to gəlsin, nə zaman bilə bilərik, ing gəlsin. Məsələn üçün, remember-dən danışa bilərik. Bu, digərlərinə də biraz aid olunur. Məsələn, özündən sonra remember-dən həm ing gələ bilər, özündən sonra həm to gələ bilər. Nə zaman ing olur, nə zaman to işlənir. To işlənəndə hansı hadisənin birinci və ya sonra olması məsələsi var. Yəni, future action var, bir də past action var. Əgər biz gələcək zaman kimi istifadə eləyiriksə, o zaman bura yazaq məsəl üçün future action yazaq. Yəni, hadisənin birinci gələcək zamanda olmasını bildiririk. Amma keçmiş zaman hadisəsi kimi yazsaq, o zaman biz ing-dən istifadə edirik. Nə demək istəyirəm? Gəlin, lap nümunələrində yazaq. Məsələn, deyirəm ki, I remember to pick up nəyə olsun? Your dry cleaning. Sonra bir də yazım. I remember visiting my granddaughter olsun. İki dənə nümunə yazdım. İndi hər remember-dən sonra ing də işlənib, to da işlənib. Hansının keçmiş və ya gələcək hadisə olduğunu bilək. Altdakı nə deyir ki, mən nəvəmə belə deyək lap, baş çəkməyimizə etməyimi xatırlayıram, düzdür? Birinci hadisə olaraq baş çəkib, yəni visit olan hadisə birinci baş verib, ondan sonra xatırlayır. Yəni burada bir keçmişdə olan hadisəni etmək var. Yəni bir past action forması kimi ifadə olunub. Biz o zaman remember-dən sonra ing yazırıq. Yəni ing yazdığımız, yəni to yazdığımız ifadə nədir? Keçmiş zamandadır. Hal-hazırda, yəni burada ing yazmış ifadə keçmiş zamanda ifadə olunur. Yəni biz burada daha çox feili set kimi qəbul edirik. Daha doğrusu feili set nəmişə, gerund kimi qəbul edirik. Amma deyir ki, əvvəlcə xatırla, yəni birinci first remember, then pick up. Yəni birinci olan hadisə budur, sonra gələcək zamanda pick up deyirik. Yəni birinci hadisəmiz budur, first hissəsi budur. Then olan hissəsi də budur, yəni sonrakı hissəmiz də budur. Bu, gələcək zamanı bildirdiyinə görə, burada future action getdiyinə görə biz orada infinitive form olaraq to-dan istifadə edib, neynirik, yazırıq. Yəni, remember-dir, forget-dir, bu tip feillərdə daha çox bunlardan istifadə olunur. Stop-da biraz da fərqlidir. Gəlin, biraz da stop haqqında danışım. Yəni, bunlar sizə testlərdə qabağınıza çıxsa, yəni narahat olmayın, bunlar o qədər də qorxulu hissələr deyil. Stopda nədir? Stopda da yenə hər tip ifadə oluna bilər. Həm to gələ bilər, həm ing gələ bilər. İndi yerənin aşağı yuxarı yazım, eybi yox. Aralarındakı fərq nədən ibarətdir? Tutaq ki, deyirəm ki, stopped raining. Let's go for a walk. Birinə deyirəm ki, to have something to eat. Deməli, iki dənə nümunə yazdıq. Görək, bunlarda aralarındakı fərq nədir? Yemək, yəni nəsə yeməyə sahib olmağa belə deyək, ümumilikdə işlənilib. Dayandım, bir də deyir ki, yağış dayandı, gəlin səyahətə gəzintiyə çıxaq. Aralarındakı fərq nədir? Əgər stop feili özündən sonra ing işlənirsə, bu, davam etməyə hərəkəti bildirir. Yəni, artıq no longer continuing deyirik ona. Yəni, artıq davam etməyən bir hərəkətdir. Görürsünüz, yəni, yağış dayanıb, bitib, düzdür. Yəni, artıq davam eləmir. Neyniyək? Gəzinti üçün harasa gedək. Yəni, artıq yağış dayanıb, bitmir. Yəni, bitib daha doğrusu bu hadisə. Amma özündən sonra to have gələndə, to have ifadəsi işlənəndə. Biz o zaman nə yazırıq? Ondan sonra işlənəndə, daha doğrusu to have nəymiş? Özündən sonra to-lu birləşmə gələndə, məsəl forması kimi istifadə olanda.
Nəyəsə görə dayanmaqdır. Yəni, bizim dayanmağımızda hansısa bir səbəb var. Biz nəyəsə görə dayanmış oluruq. Unutmayın bu hissəni. Özündən sonra ING gələndə biz qəbul edirik ki, bu davam etməyən bir hərəkətdir. Özündən sonra amma to gələndə nəyəsə görə dayanmaqdır. Yəni, davam etmək və nəyəsə görə dayanmaq arasında fərq var. Bizim deyəcəyimiz gerund bunlardan daha çox ibarətdir. Ən çox istifadə olunan formaları budur. Yəni, feillərlə ifadə olunması budur. İstifadə baxımından desək, bizə lazım olan hissəsi budur. Gəlin, biraz participlarına danışaq. Görə participle nədir? Nədən ibarətdir? Participle sizə əsas lazım olan iki halını deyəcəm. Bir, gerunda oxşar halını deyək. Participle 1, yəni bu da feillərə ing qoşulmasıdır. Bunun bizə ən çox belə rahat edici mövzusu nədir? Bu feilə oxşar həqiqətən də yazaqla. Bu feilə bənzər formadır. Yəni bayaqkindən fərqləri olsun. Sonra 2. Azərbaycanda nitq hissəsi kimi feili sifət mövzusu var. Yəni feili sifətə yaxın olan bir formadır. An ən deyəndə istifadə olunanda yazırıq. Yazan, oxuyan, nə məsəl üçün də istifadə baxımından bu formalarda istifadə olunur. Sonra 3 işlənmə baxımından deyək. Feili funksiyalarının daşıldığına görə artıq mübtəda və tanımlı funksiyasının işlənməsi demək bizə çox qədər sərf eləmir, yəni uyğun gəlmir. An dediyimizə görə feilin yəni formasına baxmayaraq sifətə gedib çıxsaq təyin funksiyasında çıxış eləyə bilər və yaxud da tərzi hərəkət belə yazaq, drop-la yazaq. Tərzi hərəkət zərfliyi funksiyasında çıxış eləyə bilər. Yəni, istifadə baxımından bizə ən çox lazım olan hissələri bunlarla ibarət olur. Dördüncü funksiya isə, məsələn, söz önləri baxımından desək, daha çox in söz önündən işlənir və yaxud da while söz önündən işlənir. Yəni, işlənmə baxımından bizə lazım olan hissələri bunlar olur. In sözündən işlənsin və yaxud da while sözündən işlənsin. Bayaq biz dedik ki, preposition mövzusunu dedik ki, yəni söz önlərindən gerund işlənir. Deyərsiz, bəs burada in var. In düzü bundan ayrı olan bir hissədir. Biz ini feili sifət olan hissəyə qatırıq. Amma hər gördüyümüz in də deyil. Məsəl üçün, to be interested feili kimi yazsaq. Məsəl üçün, interesting yazmışam. Interested in hearing your comments. Məsəl üçün, burada to be interested in-dir. Yəni, bu in bizə aid olan in deyil. Yəni, işləmə baxımından bizə lazım olan in deyil. Çünki bizə ayrı in lazımdır. Yəni, cümlədə hansısa sözün tərkibinə aid olmayan in lazımdır. Amma burada to be interested in tərkibindədir. Bu artıq burada feili sifət funksiyasında çıxış eləmir. Məsələn, bu biraz daha çox gerunda gelib çıxır. While olsun, tutaq ki, lap deyək. While watching nə yazaq? The film. She forgot everything. Yəni, filmə baxarkən o hər şeyi unutdu. Bu kimi istifadə olunma funksiyalarından. Yəni, feili sifətin demək olar ki, bizə lazım olan hissələri bundan ibarət olur. Bəs feili sifət 2 nədir? Feili sifət 2 bilirsiniz nədir? Məsəl üçün, tutaq ki, bizim qaydalı-qaydasız feillər öyrənirik. Tutaq ki, deyirik ki, see, saw, seen yazırıq. Bu kimi istifadə edirik. Və yaxud da sınmaq feili yazaq. Break, broke, broken yazırıq. Feili sifət 2 budur. Yəni, ing deyil, sadəcə müxtəlif hallarda, kökündən dəyişmiş hallarda düzələnlərdir. Qaydalı feillərdə isə idili formada olanlardır. Yəni, bizim ən çox axırda istifadə edəyimiz idili formada. Məsələn, buradakı id deyil, ha, məsələn, nə yaza bilərəm? La, play feilini yazın, nümunə üçün deyək. Played yazdıq. Bu, keçmiş zaman bizə aid deyil. Buradakı hissə lazımdır. Played, demonstrated, yəni bu kimi istifadə olunan hissələr lazımdır. Yəni, idi də görəndə bilin ki, bu da feili sifət funksiyasına gedir, iki funksiyasına gedir. Məsələn, tutaq ki, buna nə deyə bilərik? Yazaq, a broken cup is useless for me. Sınmış stəkan mənim üçün faydasızdır, yəni istifadəsi lazım deyil, belə deyək. Burada görürsünüz, broken yazdım, buradan istifadə edim. Bunun yəni tərcüməsi mış-mış biraz tərcüməsinə gedib çıxır.
Yəni aralarındakı fərq demək olar ki, bundan ibarətdir. Participle 1 ilə participle, yəni to bir-birindən olsa fərqlənirlər, yəni tərcümə baxımından fərqlənən bir ifadədir, həm də forma baxımından fərqlənirlər. Yəni bunun yazılışı başqadır, bu ing-lə düzəlir. Amma participle 1 ilə gerund bir-birinə oxşasalar da, sadəcə biz onların fərqlənirdik ki, bunlar fərqlənəndə necə olurlar? Fe'li sifət adından da göründük mi? Yəni participle fe'lə məxsus funksiyaları daşıyan bir formadır, amma gerund isə ismə malik olan funksiyaları daşıyan bir formadır. Bu da bizim fe'li sifət gerund haqqında olan qısa da olsa, uzun da olsa çalışdığımız qədər ətraflı bir şəkildə, yəni kimə qısa, kimə uzun gələ bilər, o dəyişir. Yəni ətraflı bir şəkildə, tam bizə lazım olan bir şəkildə mövzumuzun izahı. Testlərə bu formada baxıb getsəniz, yəni ki problem yaşamazsınız. Sadəcə biraz diqqətli olmanızı istəyirəm. Əslində müdavimlərimiz, yəni ingilis ixtisasını bitirən insanlardılar. Yəni bunlar təbii ki ingilisini yaxşı bilirlər. Amma sadəcə olaraq bəzən testlərdə səhv eləməyinizin ən böyük problemlərindən ibarət olur diqqətsizlik. Yəni istərsəniz bu hər kəsdə olan bir şeydir. Yəni təkcə sizlərə aid deyil, yəni bu videonu izləyən hər kəsə aid deyil. Ümumiyyətlə deyirəm ki, biraz diqqətsizliyimizə diqqət eləməyimiz lazımdır, necə deyərlər. Yəni bir baza çalışmaq lazımdır, testləri işləyəndə daha diqqətlə baxaq. Uzun cümlələr görəndə qorxmayın. Yəni bunlar sizi qətiyyən qorxutmasın. Yəni bunlar rahat hissələrdir. Uzun cümlələr işləmək daha sadədir, nəinki asan cümlələr. İnanın ki, asan şeylərdə, yəni qısa olan bir şeylər daha çox ilişməli yerlər olur, nəinki uzun olan ifadələrdə. Bu bizim bu mövzumuzdur. Yəni MIG dərslərinin ən problem mövzulardan da sonra inversiya dərsi var, reductionlar var. Yəni bilər sizi narahat edənlər, onlar barədə də inşallah videolarımız olar. Dərslərimizə qoşularaq da həmin mövzularımızı daha geniş və ətraflı formada öyrənə bilərsiniz. Növbəti videolarımızda, dərslərimizdə yenidən görüşənədək hələlik.